burada sementi boşaltıyoruz. Daha heç müəllimə də sement getmədi. Müəllim deyir, nə vaxt var, nə bir məcal var, nə bir şey var. Zülümlə teleskopu tapıb gətirib boşaltmışım, onu indi görək. Boşaltdım elə deyə onun arxa tərəfinə qaldı. Axırıncı padlomu götürür. Akşam elə elə fikirləşir. Məllimə gedir. Bayaq ha. Biz burdan yola düşürük. Materialı çəkirəm. Bir saat sonra sənə göndərim. Biləsən ki, nə material var, nə yox. Maşını hazırlayır ki yola düşsün. Dərmandır. Adavodur.
təsəvvüs olsa bu dağlar. Bu bağ təzə gələn materialdır. Va. Gündə düşür. Heçinə görmək olur. Bir maşın qum. İki maşın qum. Sonra üçüncü maşın, bu şeybendi, iki maşın qumdu, bu da şeybendi. Bir, iki, üç. Bu da dörd. Vobşa altı maşın material gəlib. 3 maşın 4 maşın şeybin 4 maşın şeybin gəlib 2 maşın qum. Ya səhərə gündüz röşən tam etdim bura bax. Sementi də qardaş. Va indi biz bura gələnə qədər 15 dənəsini yenə kimsə götürübdi. 15 dənəsini yenə kimsə götürübdi. Pikab gəlib bura. Pikabın ləpiri girib. Pikab da şimdi bir daha indi mən bilmirəm. O, onu tapacam görmüş kimi.